bir millet ki illerle bir yerde yaşamıştılar. Bir komşu adına kimin bir yerde olmuştular. Birbirinden çörek kesmiştiler. Bu faciayla demek olar insanların başlarına bu oyunu getirsinler. O vaxtdan bu mövzunu görenden sonra bu elə bir ki, mən həm özümün vücudunda bir böyük bir sual kimi yaranıbdı və ondan başqa böyük bir məsuliyyət olubdu mənim ürəyimdə, mənim çinimdə, insan kimi ki, mən bunu gələ bu bir ədalətçiliği ki görmüşəm, bu vəhşiliği görmüşəm, dünyaya gələ görsə də. Necə siz o fotolara baxanda sizin ürəyiniz titrir, elə bir ki, mən o mövzunu öz gözlərimlə görmüşəm, o insanın demək olar bədənini hiss eləmişəm, o yerdəki vardı, onlarda nə mənə bütün qoxular vardı, onları mənim ürəyimdə vardı. Yəni, o mövzunu insan görəndən sonra da ondan əvvəlki insan ola bilməz. Başqa müharibələrdə görürsünüz ki, iki hərbiçilər bir-birinə çox ailələr. Amma burada hərbiçilər dinc adamları, özü də hansı hərbiçilər? Qonşular. Bunları bu mövzuda bir gecə, yəni çox. Demək olar, müharibənin ki, insanların lap belə pis vəzini göstərməyi, o ruhun qaranlıq yerini göstərmək Xocalidir mənə. Ermənilər həmişə Sovyet vəxtində yüksək mövqefləri olmuşdu Sovyet ordusunda. Amma ondan bətər Ruslarla və İran mallaları ermənilərə ən böyük dəstəki onlar elirdilər. Və o, mən özüm əslidə İran tərəfindən Azərbaycanda olana görə o mövzunu ki görürdüm, necə bu mollalar özlərini quran bir əllərində gəlirlər o birisi əlləri ilə ermənilərə silah verirlər ki, Azərbaycanlı müsülmanları öldürsünlər. Orada da mənim ürəyim partlayırdı ki, necə olar ki, bu mollalar özlərini şiə, İslamın böyüyü bilirlər, həmişə Quran əllərində, amma gəliblər ermənilərə dəstək edirlər, pul verirdilər, qaz verirdilər, petrol verirdilər, yemaq gətirirdilər, kəşfiyyat verirdilər İranın adamları, bu pastarları ermənilərə ki, Azərbaycanlar buradadır, buradadır, buranı vurun, buranı vurun. Heç fikir eləməzdim ki, 40 il müharibə kətləri, şəhərləri görəndən sonra dünyanın hər yerində dağıntılar görmüşəm ki, heç fikir eləməzdim ki, Qarabağ bu cür dağıdıbdı. Və bu dağıtma da heç müharibə dağıtması deyil. Bilirsiniz, Qarabağı bir-bir bunlar pəncərələri, qapıları, dirəkləri çıxardıb İrana satmışdılar. Yəni, bir fikir, qəbirsanlıqları. İndi mən 2 ildir bunları çəkirəm. 2 ildir mən bütün demək olar Qarabağda bu ermənilərin vandalizmləri, tarixi binaları nə cür dağıdıblar, məzarları nə cür dağıdıblar, evləri nə cür dağıdıblar, onu çəkinəm. Çünki belə bir zat olmayıbdır dünyada.